Qaradağ rayonu Lökbatan qəsəbəsində yerləşən ticarət mərkəzlərindən birində vətəndaşa qarşı dələduzluq edilib. Əli Səfərovadlı şəxs polisə müraciət edərək bildirib ki, iki nəfər şəxs ona yaxınlaşaraq Türkiyə türkçəsində Azərbaycanın əskinasları barədə məlumat alıblar. Elə hər şey də bundan sonra baş verib. Əli Səfərov cibində olan pulları çıxararaq həmin şəxslərə göstərdikdə onlardan biri əskinaslara baxmaq adı ilə zərər çəkənin əlindən alıb. Geri qaytaran zaman isə onlar Əli Səfərovun 300 manat və 100 ABŞ dollarını dələduzluq yolu ilə ələ keçirərək hadisə yerindən uzaqlaşıblar. Qaradağ rayon polis idarəsi 10-cu polis bölməsinə məlumat daxil olan kimi cinayəti törətməkdə şübhəli bilinən şəxslərin axtarışlarına başlanılıb. Hadisəni törədən şəxslər İran İslam Respublikasının vətəndaşı 1979-cu il təvəllüdlü Müqəddəmi Davud Orcəlioğlu və 1972-ci il təvəllüdlü Hadi Yusif Rəhimoğludur. Saxlanılan şəxslər ifadələrində 3 gün bundan əvvəl Azərbaycana gəldiklərini və bir neçə nəfəri aldadaraq onların pulunu dələduzluq yolu ilə ələ keçirdiklərini etiraf ediblər. Dedim, İranın parası nə cürdür? Sonra alıb yavaş 3-4 dənə məsələn paradan qatlayıb arabanın içinə attım. Mən şoförlük yapıyordum. Bu da aynı sözləri ki dedi, onu yapıyordu. Qeyd edilən faktla bağlı 10-cu polis bölməsində təhqiqat araşdırmaları davam etdirilir.